Ukraynanın Kurskda həyata keçirdiyi hücum əməliyyatı doğrudan da savaşın gedişatını dəyişir. Yəni biz ötən həftə bu barədə danışanda hələ çox az məlumatlar var idi. Mən o zaman deyirdim ki, əgər Ukraynanın yetərincə rezervi varsa və hücumu davam elətdirə bilsə, böyük ərazilər tutsa, həqiqətən də o əsas məqsədinə nail ola biləcək ki, bütün o cəbhə boyu ki, neçə şəhərdə, qəsəbədə Rusiya ordusu sıxışdırmışdı Ukrayna qüvvələrini, cənubda o Zaporojyedə, Rabotinadan, nisbətən şərq və yuxarıda, Çasovyarda, Ugledarda, bütün o bölgələrdə harada ki, Ukrayna mövqelərini sıxışdırmışdı Rusiya, çox böyük itki bahasına olsa da, həddindən artıq çox artilleriya mərmiləri ataraq, hər halda Ukraynanın mövqelərini sıxışdırmışdı, o bölgələrdən məcbur olub müəyyən qüvvələri çıxardacaq Kursk istiqamətində. Bax, o əsas məqsəd bu idi, ona nail oldu artıq Ukrayna. Bax, bu günləri biz bunu deyə bilərik ki, əməliyyatlar başlayandan sonra, bir həftədən sonra Ukrayna əməliyyatları böyütdü və bu günə, bir neçə gün bundan öncəyə daha doğrusu təsdiq olunmuş məlumat, Ukrayna Baş Qərargah rəisinin verdiyi məlumat belədir ki, 74 yaşayış məntəqəsinə nəzarət edirlər. Hələ onun bu açıqlamasından sonra bir neçə yaşayış məntəqəsində ələ keçirdilər. 1000 kvadrat kilometrdən artıq ərazidir bu. Bu ərazidə 200 min Rusiyalı yaşayırdı. İndi Rusiya hökuməti deyir ki, 120 mini artıq qaçqın kimi qeydiyyata düşüb. Amma mən baxdım, Rusiya müxalifəti deyir ki, artıq 300 min qaçqın var. Çünki əgər təkcə bu Ukrayna ordusunun girdiyi ərazidə 200 min adam yaşayırdısa, axı o cəbhə xəttinə yaxın bölgələr də qalmaz. Ukrayna ordusu hər gün irəliləyir. O demək deyil ki, əgər elə ancaq Ukrayna ordusunun girdiyi kəndlər, qəsəbələr çıxıblar. Deməli, ətraf bölgələrdə, o cümlədən Belqoroddan da çıxırlar. Demək, 300 minə qədər artıq qaçqın yaranıb. Və birinci strateji məqsədinə Ukrayna nail olub. Dediyim kimi, bütün cəbhə boyu Rusiya məcbur olub hər yerdən əsas döyüşkən qüvvələri çıxardıb ki, Kurskda bu hücumun qabağını alsın və nəticə itibarilə, indi siz baxın o informasiya məlumatlarına cəbhə xəttindən gələn, demək olar ki, son bir həftənin ərzində həmin o bölgələrdəki Rusiya ordusu möhkəm hücumda idi, bugün sabah götürəcəyik, həmin o məntəqələrin heç birində artıq uğurlu hücumlar yoxdur. Deməli, Rusiyanın bütün cəbhə boyu hücumları artıq bitmiş sayılə bilər. Yəni, təqribən 10 ay çəkdi də Rusiyanın hücumu. Çox böyük itki bahasına olsa da, ötən ilin oktyabrın 7-sindən başladılar hücuma. Bir 6 ay işləri çox yaxşı gedirdi, çünki bu düşmüşdü həmin vaxtdakı Ukraynada ABŞ yardımları ləngmişdi. Təsəvvür edin, oktyabr ayından bu ilin aprel ayına qədər heç bir ABŞ yardımı olmadan Ukrayna ordusu Rusiyanın o hər tərəfli hücumlarını dəf eləməli oldu və 10 aylıq müddətdə, 10 aylıq müddətdə təqribən 1000 kvadrat kilometr ərazini addım-addım, gündə bir neçə 10 metr olmaqla irəliyib Ukraynadan işğal etmişdilər və o 10 aylıq döyüşlərdə, hücumlarda yüz minlərlə itki bahasına əldə olunmuş o 1000 kvadrat kilometr məsafəni, ərazini, deməli, indi Ukrayna ordusu bir həftənin ərzində çox az itki ilə, cüzi itki ilə Rusiyanın o 10 aydakı itkiləri azı bir 200 min nəfər olub. Azı. Amma Ukrayna ordusu o boyda ərazini Kurskdan bir neçə günün ərzində çox cüzi itkilərlə götürdü. Deməli, bütün o 10 aylıq hücumu tam sıfırladı. İndi artıq, deməli, ötən ilin oktyabrından bugünə qədər Rusiyanın Ukraynadan aldığı və Ukraynanın Rusiyadan aldığı torpaqları üzləşdirəndə hələ bəlkə biraz Ukraynanın aldığı torpaqları artıq çıxar. Yəni, yüz minlərlə əskər, hərbçi itirərək, minlərlə zirehli texnika itirərək Rusiya gəlib sıfırda dayanıb, heç nəyə nail ola bilməyib. Baxın, bax, bu siyasi nəticəsi bundan ibarətdir. Və faktiki, belə deyək, yay başa çatmamış, çünki gözlənilirdi ki, heç olmasa bu əməliyyatlar bu payıza qədər davam edəcək Rusiyanın hücum əməliyyatları. Yay başa çatmamış, o əməliyyat dayandı. Yəni, Kurskdan olan hücum bütün o cəbhə boyu Zaporojye vilayətindəki, Donetsk vilayətindəki, Lugansk istiqamətindən, Xarkov istiqamətindən bütün o 1200 kilometrlik cəbhə boyu Rusiyanın hücumlarının hamısını dayandırdı.
Və artıq təşəbbüs keçdi Ukrayna ordusuna. Baxın, bu nə boyda bir nəticədir. Digər nəticələri, hərbi balans, hərbi güc nisbəti Ukraynanın xeyrinə dəyişdi. Cəmi bir həftəlik döyüşlərdə Ukrayna ordusu 2000 nəfərdən artıq əsir götürüb. Bilirsiniz, bu nə boyda bir qüvvə deməkdir? İndi siz orada bu əməliyyatlar nəticəsində sıradan çıxarılmış, vurulmuş, öldürülmüş, yaralanmış hərbçiləri də hesablasaz, 1-2 briqada Rusiya ordusundan belə deyək, ixtisar olundu artıq. Və Ukraynanın nə qədər böyük bir orada ehtiyatı yarandı ki, öz hərbçilərini geri ala bilsin. Əsirlərin mübadiləsi üçün. Əlbəttə ki, Ukraynada əsirlərə Rusiyada kimi baxılmır. Amma o 2000 adam Ukraynaya imkan verəcək ki, öz əsirlərini Rusiyadan ala bilsin. Bir müddətdən sonra biz yəqin ki, o əsir mübadiləsini görə biləcəyik. Və Ukrayna elə sürətlə Rusiyanı hazırlıqsız yaxalayaraq hücuma keçib ki, onlarla hələlik göstərirlər zirehli texnika, amma bəlkə də əməliyyatın sonunda məlum olacaq ki, o vaxt ki, o Xarkov əməliyyatı üçün bəlkə də yüzlərlə texnikanı da qənimət götürür. Amma bugün nağd videolarda onlarla tankın, zirehli texnikanın Ukrayna ordusu tərəfindən qənimət hələ götürüldüyü göstərilir. Və Ukrayna hansı torpaqları ələ keçirdi Rusiyadan? Kurskun, yaxşı təbiəti olan meşəlik ərazilər, binalar dağıdılmayıb, çünki orada müdafiə xətti olmayıb Rusiyanın. Sürətli hücumla Ukrayna o torpaqları ələ keçirdi. Yəni, orada müdafiə olunmaq indi Ukrayna ordusu üçün daha asan olacaq. Nəinki o Donbasın, bütün o artilleriyanın yaşıllıqları məhv elədiyi, boz əkin sahələri olan ərazilərində müdafiə olunmaq. Deməli, indi Rusiya, Kursku, o Ukraynanın nəzarət elədiyi əraziləri tamamilə o Donbasın boz çöllərinə çevirməkdən ötürü neçə min, neçə yüz minlərlə mərmi atmalıdır. Bütün deməli, özün əhalisinə məxsus olan binaları dağıtmalıdır. Onların hamısı qısal salamatdır. Demək olar ki, müstəsna evlər, binalar dağıdılıb. Kursk ərazisində həmin o 200 min insanın yaşadığı, 5 rayondan gedir söhbət, 200 min insanın yaşadığı ərazidə evlər, binalar, məktəblər, inzibati binalar da salamatdır. Yaşıllıqlar, meşələr yerindədir və orada müdafiə olunmaq. O, Ukraynanın Donetsk'dəki o əkin sahələrində, boz çöllərdə, artilleriyanın budadığı keçmiş yaşıllıqlarda olduğundan çox-çox asan olacaq. Bax, hərbi balans baxımından bu da çıxdı ortalığa. Ukraynanın bu əməliyyatı Rusiya-Ukrayna savaşında mənəvi-psixoloji dönüşə səbəb oldu. Baxın, Ukraynanın qərb zirehli texnikası ilə, hazırlıqlı hərbçilərlə bu yüksək səviyyədə və sürətli həyata keçirdiyi hücum, əks tərəfin ciddi şəkildə müdafiə oluna bilməməsi, yalnız çağırışçıları bu peşəkar hərbçilərin qarşısına çıxarması, kütləvi şəkildə əsir düşməsi, qaçmaları, mövqelərini tərk etmələri, təkcə cəbhə xəttinin Kursk istiqamətində yox, bütün o 1200, indi bəlkə də 1300 kilometri cəbhə xəttində Rusiya ordusunda ruh düşkünlüyü, Ukrayna ordusunda isə özgüvən gətirdi. Hər bir savaşın tarixini ilk növbədə mənəvi ovqat həll edir. Həmin o baxımdan da, yəni Ukraynanın indi Kursk istiqamətində əldə elədiyi bu hərbi uğur Ukrayna ordusuna böyük bir ruh yüksəkliyi, özgüvən gətirdi, Rusiya ordusunda isə çarəsizlik sindromu yaratdı. Məlum oldu ki, orduların idarə olunmasında çox böyük bir fərq var. Ukrayna ordusu peşəkarcasına idarə olunur. Nəyin əsasında deyirəm mən bunu? Ukrayna ordusu bütün deməli o hərbi qaydalarına uyğun olaraq rezervsiz vuruşmur. Onun həmişə rezervi var. Nə qədər o ön cəbhədə çətinliyi olsa da, amma baş qərargahın rezervləri var. Baxın, qəfil hücum eləmişlər. Cəmi bir neçə bundan qabaq Rusiyada eynisini eləmişdi Xarkov istiqamətində. Qəfil hücum elədilər. Amma bir neçə günün ərzində Ukrayna baş qərargahı hazırlıqlı rezervləri atdı həmin bölgəyə və hücumun da qarşısı alındı. Hələ Rusiya ordusunun Xarkov vilayətində ələ keçirdiyi yaşayış məntəqələrinin çoxusu da geri alındı. Amma indi artıq 10 gün olur əməliyyatların keçirilməsi ilə bağlı. Hələ Rusiya ordusu normal hərbi hissələr tapıb həmin bu deməli Kurska yerləşdirə bilmir. Çağırışçıları göndərirlər oraya. Görəcək ki, dəstə-dəstə əsir düşür bu çağırışçılar. Axı, bir ölkəsən sən, dövlətsən sən, qanunun var. Çağırışçılar iştirak eləməyəcək bu savaşda. Bunu Rusiyanın prezidenti xalqa vəd edib. Amma deməli, çarəsizdirlər. Deməli, baş qərargah düzgün planlaşdırma eləməyib.
Deməli, siyasi rəhbərlik məcbur eləyib ki, bütün qüvvələri atın hamısını cəbhə bölgələrinə, haranısa Çasovyarı, nə bilim, Uqledarı, haranısa alın, Trotski, müxtəlif şəhərlər var idi orada o cəbhə xəttində, balaca-balaca qəsəbələr, 8-10 minlik, böyük bir şəhər də deyil. Amma nəsə bir, hansısa bir şəhərləri alın, nəyin bahasına olursa olsun, 10 minlərlə itki bahasına olursa olsun, heç bir rezerv qalmasa da hamını atın ön cəbhəyə, amma nəticə əldə edeyim. Bax, bu siyasətin nəticəsidir ki, indi birdən Ukrayna əks hücum edir və baş qərargahın heç bir hazır rezervi yoxdur. Cəmi özə 10 min nəfərlik ordu ilə hücum edib Ukrayna hələ. 10 min nəfərlik, 3 ya da 4 briqadadan söhbət gedir. Bəs ora sən 60-70 minlik bir ordu gəlsəydi, axı, sən bir dövlətsən, dövlət ağırlı olmalıdır. Zelenski demiş lax ki, bizim 14-15 briqadamız var hazırlıqlı, sadəcə silahımız yoxdur. Yaxşı, silah gələn kimi 14-15 briqada hər zaman sənin üzərinə hücuma gələ bilər və 14-15 briqada nə deməkdir bu? Aşağısı bir 50-60 minli ordu deməkdir, hazırlıqlı. Hələ onun 10 mini gəlib, sən onun qabağını ala bilmirsən, Kaliningraddan ordu gətirirsən, Peterburqdan çağırışçıları gətirirsən, bütün ölkənin hər yerindən insanları toplayırsan, cəbhə xəttindən çıxardırsan, tam panika içində, plansızlıq, deməli nə çıxır ortalığa? Döyüşün, savaşın idarə olunmasında Rusiya rəhbərliyinin zəifləri çıxır ortalığa. Rusiyanın əslində indi cəbhədə bütün o son gücünü ortaya qoyduğu çıxır ortalığa. Bu boyda dövlətin sən demə heç əlində bir ciddi bir rezervi yox imiş. Sən demə bütün Rusiya ordusunun o döyüşən hissələri ilə Ukrayna ərazisində olan, birbaşa cəbhə xəttində savaşan insanlar imiş. Heç bir rezervləri yox imiş. Prigojinin o üsyanından, qiyamından sonra mən düşünürdüm ki, yəqin Rusiyada bir ibrət götürəcəklər. Axı, Prigojin neynədi? Bir üsyan bayrağı qaldırdı, 100 kilometrlərlə getdi, Moskvayaz qalmışdı satmağa. Əgər onu Lukashenko dilə tutması edir, gedib Moskvanı da götürərdi. Niyə görə belə rahat gedə bilirdi? Çünki Rusiya ordusunun içərində dərinliklərdə rezervləri yox idi. Heç kim çıxmırdı onun qarşısına. Mən düşünürdüm ki, o vaxt yəqin bu ibrət dərsindən Rusiya nəticə çıxardacaq. İndi məlum olur ki, yenə də çıxarmayıblar. Bax, bir nəfərin idarə elədiyi idarə etmə budur. Heç bir rezervsiz 100 minlərlə insanı göndəriblər savaşa və indi Kursk istiqamətindən çox böyük bir irəliləyiş əldə edib Ukrayna. Bu savaş başqa hansı nəticələr çıxır ortalığa, çıxardır ortalığa? Rusiya israrla lobbiçilik eləyirdi. Bütün o dünyadakı tərəfdarları vasitəsilə də lobbiçilik eləyirdi. Bu işdə Çin də ona kömək eləyirdi. Gündəmə gətirirdilər ki, müharibə dayandırılsın, dondurulsun. Yəni tam olaraq əlbəttə ki, dayandırılmasını, sülh sazişi olmasını Rusiya özü də istəmir. Çünki bilir ki, o sülh sazişi olmaq üçün gələk torpaqlardan çıxa. Əks halda Ukrayna onu imzalamaz. Amma dondurulsun heç olmasa. İndi baxın, bu Kursk əməliyyatı bu müharibənin dondurulması söhbətlərini bitirdi. Hətta Putin də elan elədi ki, bundan sonra bizim aramızda heç bir sülh danışığı ola bilməz. Deməli, Ukrayna bu məqsədinə də nail oldu. Başqa hansı məqsədinə nail oldu Ukrayna bu əməliyyatla? Qərb düşərgəsində, dünyanın qərb ölkələrində bəzi, belə deyək də, tez yorulan siyasətçilər vardı, ruhdan düşmüşdülər. Populist, xalqa, belə deyək də, daha çox asan hər zaman çıxış yolları göstərib ondan xal qazanmaq istəyən insanlar orada da vardı. Onlar başlamışdılar ki, yox, sülh olsun, sülh olsun, Ukrayna torpaqlardan keçsin. İndi deməli, Ukrayna ordusu onlara göstərdi ki, Ukrayna ordusu torpaqlarını azad eləmək iqtidarındadır. Siz də biraz toparlanın, siz də biraz cəsur olun, siz də biraz qətiyyətli olun. Və indi həmin o qərb dünyasındakı qorxaqlar da sakitləşiblər. Əksinə, indi qırğılar çıxıblar ön cəbhəyə. Baxın, ABŞ Konqresinin həmin o radikal mövqeli kongresmenləri, senatorları gəldilər, Zelenski ilə görüşüb hansı bəyanatları verdilər? Dedilər, biz hər şey eləyəcəyik ki, Ukraynanın Rusiya dərinliklərini vurmaq səlahiyyəti olsun Amerika silahları ilə. Dedilər ki, biz gedib ona çalışacağıq ki, siz istifada olan F-16 pilotlarını Ukrayna ordusuna müqavilə ilə cəlb eləyə bilərsiniz. Nəyə görə ABŞ ordusunun, başqa qərb ölkələrinin, ordularının artıq təqaüddə olan keçmiş F-16 pilotları indi Ukraynada vuruşa bilməsinlər? Görürsünüz, hansı mərhəliyə keçir. Və bunun hamısını keçirdən nədir? Ukraynanın hərbi qələbəsi. Qələbə hər zaman belədir də, qələbə hər zaman ruh yüksəkliyi gətirir. Məğlubiyyət isə yetimdir. İndi Rusiya çox çətin vəziyyətdə qalıb. Əlbəttə ki, daxili siyasətində də gərginlik yaranacaq.
200 min adamın qaçqın düşməsi, indi müxalifət deyir 300 min adamın. Hələ bunun ardı da ola bilər. Bu əlavə sosial yük deməkdir Rusiya dövləti üçün. Bəli, ola bilsin ki, savaş Rusiyanın ərazisinə irəlilədikcə o qaçqınların, Rusiyalı qaçqınların sayı da artsın. Təbii ki, Ukraynada milyonlarla da qaçqınlar. Amma Ukrayna işğala məruz qalan ölkədir. Həm də ona açıq deyək ki, Avropa İttifaqı və ABŞ bu qaçqınları yerləşdirməkdə kömək edir. Onların xərcini də hamısını qərb çəkir. O qaçqınları milyonlarla yerləşdiriblər Avropada, onların günlük xərcini də Avropa çəkir. Əksinə, Ukrayna hökumətinin biraz pis çıxmasına əl qol açılıb. Həmin o müdafiəsiz insanlar, qadınlar, uşaqlar, onların baxılmaq Ukraynanın daxilində əlavə problem olacaqdır. İndi onlara məsələn Polşa baxır, Çexiya baxır, Almaniya baxır, başqa ölkələr baxır. Amma burada qaçqın hara gedir? Moskvaya buraxırlar, siyasi baxımdan qorxurlar. Deməli, ətraf bölgələrə yerləşir həmin qaçqınlar. Əlavə bir sosial gərginlik mərkəzi deməkdir bu. Əlavə iqtisadi yük deməkdir bu. Baxın, 200 min insanın yaşadığı ərazi artıq çıxdı kontroldan. Orada bir ümumi daxili məhsulda, istehsalda, yeni dəyərin yaranmasından da söhbət gedə bilməz. Əksinə, 200 min insan indi deyir mənə də deməli gündəlik aylıq xərc verir. Rusiya üçün əlavə iqtisadi yükdür bu. Rusiyanın dünyadakı prestijinə vurulmuş zərbədir bu. Və nəhayət, Ukrayna ordusunun, Ukrayna siyasi rəhbərliyinin bu əməliyyatda bir strateji məqsədi də Rusiyanı səfərbərlik eləməyə məcbur eləməkdir. İlk baxışda çıxır ortalığa ki, yaxşı, niyə məcbur eləməyə axı? Səfərbərlik eləsə, Rusiyanın ordusu böyüyəcək. Niyə görə Ukrayna maraqlı olmalıdır ki, Rusiya səfərbərlik eləyib, böyük ordu toplasın? Rusiyanın hələ bir dəfə də böyük bir səfərbərlik eləmək potensialı var. Ukrayna bunu bilir. Ona görə də o öncədən gedib o səfərbərliyə. May ayından Ukrayna öz səfərbərliyinə başlayıb. Ukraynanın onsuz da səfərbər olunan ordusu Rusiyanın səfərbər olunan ordusundan, olunacaq ordusundan daha tez başa gələcək. Daha hazırlıqlı olacaq. Amma Ukrayna onu hesablayır ki, Rusiyanın daxilində ikinci səfərbərlik, Rusiyanın daxilində sosial partlayış yarada bilər. İnsanları həddindən artıq narazı sala bilər. Axı Putinin siyasəti necə idi? Müharibəni Rusiya əhalisi hiss edəməz. Bəli, Ruslar ölürlər bu savaşda. Yüz minlərlə ölürlər, yaralanırlar. Amma onların hamısı müqavilə imzalayıb gediblər. Pul alırlar. Pul alanda yaxşı idi, indi öləndə pis olur. Sadə insanlara belə izah edirdilər ki, sən bir şey itirmirsən ki. Flənkəs gedib ayda 9 min, 10 min dollar pul qazandırdı. İndi də qismət olub, indi ölüb. Bu, bütün Rusiyanın yaşadığı məhrumiyyət deyil. Sənə dəxli yoxdur. Sən gedir, öz həyatını yaşa. Amma indi o argument çıxır əlindən Rusiya hakimiyyətinin. Başa düşürsünüz? Deməli, Ukraynanın bir məqsədi də Rusiyanı sıxışdırıb, bütün o rezervlərinin hamısını israf elətdirmək və Rusiyanı növbəti dəfə səfərbərliyə getməyə məcbur qoymaqdır ki, Rusiya siyasi hakimiyyətinin xalqdan dəstəyi minimuma insin. Xalq artıq bu hakimiyyəti və onun müharibə siyasətini dəstəkləməsin. Ona görə də mən ümumiləşdirib deyə bilərəm ki, Ukraynanın maraqları baxımından Kursk əməliyyatı qəbul edilməlidir ki, bu uğurlu əməliyyat olub. Ukraynaya həddindən artıq çox ciddi üstünlüklər qazandırıb. Rusiya çətin vəziyyətdədir. Əlbəttə ki, onda o çalışacaq ki, revanş götürsün. Hamı gözləyir ki, Kiyev və digər Ukrayna şəhərlərinə güclü raket hücumları olacaq. Amma mənim bildiyim qədər Ukraynanın hava hücumundan müdafiə sistemi də artıq xeyli güclənib və onlar bu raket hücumunu gözləyirlər. Bundan sonra necə olacaq? Mən bir neçə ayda danışıram bu barədə ki, Ukrayna ordusunun hələ daha çox güclənməsi qarşıdadır. Rusiya ordusunun daha çox tükənib zəifləməsi hələ qarşıdadır. Yəni bundan sonraki dinamika belə olacaq ki, hər növbəti ay Ukrayna ordusu indi olduğundan daha güclü olacaq. Nəyin əsasında mən bunu deyirəm? 1. May ayından başlanmış səfərbərlik nəticəsində Ukrayna ordusu canlı qüvvə çatışmazlığını aradan qaldırır və yüz minlərlə ordu bu gün hazırlanır. Bax, bu gün həm Ukraynanın özündə, həm müxtəlif Avropa ölkələrində, həm də Ukraynaya əlavə silahlar verilir. Həm Ukrayna zirehli texnikada və digər silahlarda NATO standartlarına keçir, həm də ən ciddi silahlar hələ bundan belə Ukraynada savaşa girəcək. Baxın, o aprel ayından üzvləri vəd olunan 5 Patriot batareyasından, 4-ü Patriotdur, biri də onun əvəzedisi Samte. Bircəciyi hələ qurulub gəlib Ukraynada. Hələ digər 4-ü bir neçə aya gəlib çıxacaq.
Yəni Ukraynanın zaman içində hava hücumundan müdafiə sistemi dəfələrlə güclənəcək. F-16-lar hələlik yalnız hava hücumundan müdafiə sistemi kimi fəaliyyət göstərir. Onların da artdıqca, pilotlar da hazırlıqlarını başa çatdırdıqca F-16-lar da hələ sözünü deməyib. Yəni hələ Patriotların, F-16-ların öz sözünü deməsi qarşıdadır. Hələ may ayından səfərbər olunan 300-400 minlik ordunun öz sözünü deməsi hələ qarşıdadır. Hələ Ukraynanın 1000, 2000, 2500 kilometr vuran çoxsaylı öz puaları hələ onların böyük əksəriyyəti istifadə olunmayıb. Ona görə də savaşda ciddi dönüşüm baş verəcəyi çox da uzaqda deyil.